Yaşadığımız cəmiyyətdə ünsiyyətin nə qədər vacib olduğu hər kəsə məlumdur. Uğurun açarı hesab olunan gözəl nitq qabiliyyətinə malik deyilsinizsə, kəkələmə kimi problem yaşayırsınızsa və yaxud övladınızda bu kimi hallar mövcuddursa, sujeti diqqətlə izləyin. Meduna Psixologiya Mərkəzindən sizə mütəxəssis rəyini təqdim edirik. Bildiyimiz kimi kəkələmə ən ağır nitq qüsurlarından biri hesab olunur. Kəkələmə zamanı nitqin axıcılığı, nitqin rəvanlığı və həmçinin nitqin tempi pozulmuş vəziyyətdə olur. Valideynlərə bildirmək istərdim ki, övladlarınızda ən yüngül kəkələməyə rast gəlsəniz, dərhal loqopediya və nevropatoloqa müraciət edin. Yəni, ən yüngül kəkələmə tonik kəkələmədir. Bu halda tonik kəkələmə zamanı uşaq sözün ilkin hərflərini və yaxud da hecalarını təkrarlayır. Məsələn, maşın demək istədikdə maşın belə tərzdə deyir və bu halı müşahidə etdikdə mütəxəssisə müraciət etməyiniz lazımdır. Kəkələmə 2-5 yaşlarında yaranır və bunu da qeyd etmək istərdim ki, qızlara nisbətən oğlanlarda 4 dəfə çox müşahidə olunur. Ailə daxili münaqişələr, həmçinin solaxaylıq zamanı uşaq sol əllə yazırsa, onu sağ ələ keçirtmək istəyi də kəkələməyə təkan verən amillərdən hesab olunur. Güclü qorxu, həyəcan, güclü stres bunlar kəkələməni gücləndirən amillərdəndir. Kəkələyən insanlar yuxu rejiminə və qida rasionuna mütləq nəzər yetirməlidirlər. Beyni qıcıqlandıran qidalardan yəni uzaq dursalar məsləhətlidir. Kəkələyən insanlarda loqofobiya deyilən psixoloji durum mövcuddur. Düşünürlər ki, mən danışacağım, kəkələyəcəm, hər hansısa bir insan mənə güləcək. Onun üçün də yəni danışmamağa üstünlük verirlər. Bir növ asosiallaşırlar. Ona görə də həmin bu psixoloji durum meydana çıxır və bunun müalicəsi psixoloqla yanaşı kompleks şəkildə aparılsa daha doğru və daha böyük nəticələr əldə olunar. Kü, aferin, kü, kü, bir daha, kü, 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 bir daha, de görüm, ka. Meduna Psixologiya Mərkəzi ilə sağlam ruha və bədənə sahib olaraq xoşbəxt həyata qədəm qoyun.